Əvvəlcə özüm haqqında məlumat verim. Mən Qədir Ülvi Xalədin oğlu 1988-ci ildə Ucar rayon Çini kəndindən anadan olmuşam. 2010-cu ildə Heydər Levadın Azərbaycan Ailəvi Məktəbini leytenant rütbəsi ilə bitirdikdən sonra Müdafiə Nazirinin müvafiq saylı əmrinə əsasən ön cəbhəyə, ön xəttə, Murov dağına, ağır və çətin şəraitə təyinatla göndərilmişəm. Xidməti vəzifəmi yerinə yetirən zaman ağır xəstəliklə Silahlı Qüvvələrin Baş Klinik Hospitalına yerləşdirilmişəm. Tam müalicə, müayinə olunmadan, xəstəliyim, sağlamlığım tam bərpa olunmadan Silahlı Qüvvələrdən tərxis olunmuşam. Hal-hazırda 2-ci qrup əlilləm. Heç bir dövlət qayğısı ilə təmin olunmamışam. 2 az yaşlı evladım var. Çox acıncaqlı vəziyyətdə yaşayıram. Vəziyyətim haqqında bir çox dövlət qurumlarına, dövlət məmurlarına rəsmi olaraq müraciət etmişəm. Dəfələrlə müraciət etmişəm. Lakin təəssüflər olsun ki, heç bir köməklik, heç bir dəstək göstərilməmişdir. Heç bir reaksiya verilməmişdir mənim bu müraciətimə qarşı. Və bununla səhətim isə hər kəsən gün daha da şiddətlənir, şiddətlənmiş, vəziyyətim daha da ağırlaşmışdır. Demək olar ki, mən sağlamımı hər kəsən gün daha da itirməyə başlamışam. Və ağır və çətin şərait mənim xəstəliyimin şiddətlənməni daha da səbəb olmuşdur. Maddi vəziyyətimi isə öz müalicəmi, müayinə olunmağıma imkan vermir. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, sizə üzümü tuturam, şəxsən sizə müraciət edirəm. Şəxsən sizdən kömək istəyirəm, sizdən dəstək istəyirəm. Mən bilirəm ki, sizin mənim haqqımda vəziyyətim, mənim vəziyyətim haqqında sizin xəbəriniz, sizin məlumatınız yoxdur. Və əminəm ki, siz mənim vəziyyətim haqqında sizə məlumat çatan kimi, məlumat tutan, xəbər alan kimi həmən mənə vəziyyətimə reaksiya verəcəksiniz və mənə öz köməyinizi, öz dəstəyinizi göstərəcəksiniz. Mən buna əminəm və əminəm ki, mənim Azərbaycan ordusunun acınacaqlı, xəstə vəziyyətində siz köməklik göstərəcəksiniz. Mən buna 100% əminəm.